90-cı illərdə də bu hadisələri biz yaşayıb görürdük. Xalqımız tərəfindən bunlar nifrətlə qarşılandı. Elə həmin o aksiyada iştirak edən insanların mütləq əksəriyyəti o təxribatçıların cavabını verdilər. Bax, siz necə hesab edirsiniz? Bununla bağlı hansı fikirləri bölüşə bilərsiniz? Təxribat məsələsindən gəlmədən öncə bayaq natiqlərin səsləndirdiyi bir fikrə bir şərhimi bildirmək istəyirəm. Cənab Səfir də çox düzgün qeyd elədi ki, Dağlıq Qarabağ bölgəsində Ermənistan artıq bir neçə aydır ki, sistematik olaraq müəyyən təxribatlara baş vurur, əl atır və hər dəfə də bu təxribatlardan sonra beynəlxalq ictimaiyyətin sərt təpkisi ilə qarşılaşır. Müəyyən mənada əgər analiz eləsək belə bir qərara, belə bir fikrə gəlmək olar ki, Ermənistan siyasi ticarətlə məşğul olmağa cəhd edir. Çünki daxildə bayaq qeyd etdiyim kimi bütün resurslarını tükənmiş, bütün daxili qruplaşmalarla münasibətlərin gərgin bir vəziyyətdə Ermənistan xaricdən özünə dost axtarır, yeni bir himayədar axtarır və əzəli partnyoru olan hərbi hissəsi də onun ərazisində yerləşən Rusiya ilə münasibətlərdə mövcud olan sırf bu hökumətin gərginliyinin müəyyən mənada bir lakmus kağızı effekti almaq üçün bu təxribata yol açır, baş vurur və Rusiya ilə münasibətləri də müəyyən mənada yoxlamağa cəhd edir. Ancaq ümumilikdə bütün Ermənistanın atdığı addımlar və beynəlxalq ictimaiyyətin həm müxtəlif ölkələrin və beynəlxalq təşkilatların reaksiyasına əsaslanaraq bir qətiyyətlə bir fikir söyləmək olar ki, artıq Ermənistan hakimiyyəti Dağlıq Qarabağ münaqişəsi ətrafında apardığı danışıqlar prosesini pozmaq, xatırlayırsınız, bir müddət üçüncü tərəfin də danışıqlar prosesinə qatmaq kimi belə bir təklifi irəli sürmüşdü. Ona gətirib çıxardı. Üçüncü tərəf dediyi xalqımız bilsin, bu oyuncaq rejim idi ki, cinayətkar rejimi qoşmasın. Qətiyyən qəbul olmazdı. Çünki əvvəldən də qəbul olmuş müəyyən danışıqlar prosesində prinsiplər var və bunun əsasında bütün bu analiz etdikdə belə bir qərara gəlmək olar ki, Ermənistan artıq bütün siyasi imkanlardan, xarici dəstəklərdən demək olar ki, əldə itirib, heç bir qazancı qalmayıb və xarici dəstəyini də itirən bir Paşinyan daxili mübarizədə, daxili auditoriya üçün köklənmiş belə bir təxribatadır. Və təxribatın nəticəsi kimi Azərbaycan ordusunun ona verdiyi qətiyyətli, şücaətli cavabın nəticəsində Azərbaycan gəncləri, xüsusilə gənclərdə Azərbaycan əhalisində bir ruh yüksəkliyi yaranır. Ölkənin, dövlətin, ali baş komandanın apardığı qətiyyətli siyasətdə bir mənalı şəkildə küçəyə çıxaraq çox aydın şəkildə öz dəstəyini bildirməklə dünənki və o bir neçə şəhərdəki baş verən yürüyüşlərdə bu artıq çox aydın şəkildə ifadə olundu. Təbii ki, kütləvi tədbirlərdə müəyyən şəhidlərimizin dəfn mərasimində və şəhidlərə göstərilən hörmət və ən önəmli məqam ondan ibarətdir ki, bu yürüyüşlərdə səslənilən şüarlar açıq-aydın bu dəstəyin ifadəsidir. Bilirsiniz ki, həmin yürüyüşlərdə cənab prezidentin də zəngi olmuşdu şəhid ailələrinə, şəhid anasına, şəhid oğluna. Bu da böyük bir dəstək, mənəvi dəstək idi. İlk gündən bu məsələ idi. Ali baş komandan kimi diqqətli və qayğısı. Digər tərəfdən şüarların özü bizə analiz etdikdə əsas verir ki, küçəyə çıxmış, yürüşə çıxmış gənclərimiz, Azərbaycan əhalisi bir mənalı şəkildə dövlətin apardığı siyasətə tam mənada dəstək verir. Bunu o şüarlar səsləndirir, şəhidlər ölməz, vətən bölünməz, Ali baş komandan əmrinizi gözləyir. Silah ver bizə, səfərbərlik, tələbləri və s. Bütün ümumilikdə dünən Bakı küçələrinə axışan, Azərbaycanın müxtəlif şəhərlərinə axışan gənclərimiz, Azərbaycan əhalisi bir mənalı şəkildə cəbhəyə yollanaraq Ermənistanın təxribatının qarşısını almaq, ərazilərimizi geri qaytarmaq uğrunda öz əzmini ortaya qoymuşdur. Təəssüf ki, müəyyən marginallar, bayaq da qeyd etdiyiniz, bu fürsətdən istifadə edərək təxribat yaratmaq cəhdləri ortaya qoymuş. Hər hansı bir cəhdlər polis maşınına qarşı törədilmiş müəyyən akt, parlamentimizin binasına soxularaq müəyyən dini xarakterli şüarlarının səsləndirməsi müəyyən mənada insanlarda təəssüf hissi doğurur. Təbii ki, bu təkcə mənim şəxsi fikrim deyil. Bugün sosial şəbəkədə bütün Azərbaycan istifadəçiləri buna açıq şəkildə öz etirazını bildiriblər. Digər bir məqamına Azərbaycan xalqı müdrik xalqdır və yaxın keçmişdə baş verən hadisələri kifayət qədər düzgün analiz edib, düzgün qərar verə biləcək bir xalqdır. Cavanşir mən bayaq qeyd etdi. 90-cı illərdə məhz eyni ssenari ilə xalqı küçəyə, parlamentin önünə dəvət edib, cəbhədə baş verən hadisələrə biganəlik göstərən müəyyən siyasi qruplaşmalar, siyasi işbazlar nəticədə işğal olunurdu nəticədə orada. Bəli, biz həmin yollayıq. Həmin hadisələr baş verəndə biz heç bir şəhərimizi, heç bir qəsəbəmizi itirməmişdik. Ordunu Bakıya gətirirdi. Eyni ssenarində eyni ssenariyə yenidən əl atmaq istəyən qruplaşma bir məqamı heç vaxt unutmamalıdırlar. Düşünürəm ki, Azərbaycan xalqının elə xoşbəxtliyindən onlar bu məqamı hesablaya bilməyiblər. Yenə də bir daha özlərinin uzaq görən olmadıqlarını bir daha ortaya qoyublar ki, Azərbaycanın çox sağlam, müdrik lideri var, Azərbaycanın başında bu siyasəti aparan ali baş komandanı var, ölkə rəhbəri var və elə Azərbaycan xalqı da onun apardığı siyasət tərəfində sıx birləşərək nə daxildən olan düşmənlərimizə, nə xaricdən olan müəyyən qüvvələrə Azərbaycanın nə ərazi bütövlüyünə, nə də daxili stabilliyinə, sabitliyinə xərər gətirmək imkan verməyəcək.